Prezident İlham Əliyev az təminatlı ailələrə bir dəfəlik maddi yardım verilməsi haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 2021-ci il 30 dekabr tarixinə ünvanlı dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində bir dəfəlik maddi yardım veriləcək. Bu sərəncamın birinci hissəsinin icrası məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsi haqqında Azərbaycan Respublikası qanununun tətbiqi ilə bağlı bir sıra məsələlər barədə Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 30 dekabr tarixli 1241 nömrəli fərmanının 1.6.1.1-ci yarım bəndində Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üçün nəzərdə tutulmuş vəsaitdən 4 milyon 800 min manat ayrılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bir dəfəlik maddi yardımın bu sərəncamın birinci hissəsində nəzərdə tutulan ailələrə ödənilməsini təmin etməli, Nazirlər Kabineti və Maliyyə Nazirliyi sərəncamdan irəli gələn məsələləri həll etməlidir.